Axşamınız xeyir, hörmətli tamaşaçılar. Mən iki çıxış ardıcıl olaraq deyirdim ki, bir partiya yaratmışam. Milli Cəmiyyət Partiyası. Ondan sonra gördüm ki, yüzlərlə, bəlkə də minlərlə adam mənə zəng elədi, şərhlər də yazdılar, küçlər də mənə yaxınlaşırdılar ki, həmin partiyaya üzv olmaq istəyirik, biz istəyirik fəal üzvlərindən olaq. Amma bir məsələni mən çatdırım sizin nəzərinizə. Bilirsiniz, bu partiyanı mən qeydiyyatdan keçirməyəsiyəm, çünki bunu heç kim qeydiyyata almayasıdır Ədliyyə Nazirliyindən. Adından göründüyü ki, Milli Cəmiyyət Partiyası. Milli sözü isə bizdə bugün işə yaramır. Ona görə mənim ofisim ürəyimdədir, məramnaməm beynimdədir. Və sizin də hamınız adından göründüyü ki, Milli Cəmiyyət məsələsini bir-birinizin arasında bunu yayın. Bir-birinizə deyin. Bir məsələ olmalıdır. Millətçilik, millətçilik və ifrat millətçilik. Bilirsiniz, Sovetlər dönəmində bir partiya var idi, Komünist Partiyası. Və buna inanan da, inanmayan da, sözsüz heç kim inanmırdı, ham buna üzv olurdu. Çünki müəyyən məqsədlər naminə. Bilirdilər ki, Komünist Partiyasının üzv olmasalar, həyatda işinə nail ola bilməyəsidirlər. Və buna üzv olurdular. Amma ürəklərdə bir partiya var idi, Millətçilik Partiyası. Bu Millətçilik Partiyası 60-cı illərdə Azərbaycanda yaranmışdı. Təsəvvür edin ki, və bu partiyanı kimlər yaratdı? Müəllimlər, universitetdə, institutlarda, ali məktəblərdə, yazıçılar, şairlər öz əsərlərində sətiraltı bu fikri bildirirdilər. Millətçilik, millətçilik, bir də millətçilik. Və bu öz nəticəsini verdi 25-26 ildən sonra meydan hadisələrində. Gördünüzmü, meydan hadisələrində 3-4 gün dalbadal hadisələr olan kimi həmin o Komünist Partiyası öz qüvvəsini itirdi. 3-4 gün meydanda kifayət ki, gəlsinlər, bu itirdi öz qüvvəsini. Və əsasən də bunu yaratmışdı, mən nəyə gördüm 60-cı illərdə yazıçılar, şairlər, müəllimlər, institut müəllimləri, universitet müəllimləri, ali məktəb müəllimləri ona görə ki, yetişməkdə olan gənclərə başa salırdılar ki, bu millət bizimkidir. Rusiya imperiyadır. İmperiyadır. Biz imperiyanın tərkibindəyik. Və millət ayılmışdı, millət yatmırdı. İndi təsəvvür eləyin. 92-ci ildə hakimiyyətə gəldi xalq cəbhəsi. Bu xalq cəbhəsində hakimiyyətə gələnlər savadlı idilər. Çoxları akademiyadan gəlmişdi. Elmi dərəcələri var idi, ziyalı ailələrindən gəlmişdilər. Ən aşağısı belə götürək ki, bu dünyanın gəlişindən, gedişindən xəbərləri var idi, bilirdilər. Hər halda özləri gəlmişdilər, mübarizə yolu ilə gəlmişdilər hakimiyyətə. Və gəldilər, amma çox təəssüflər ki, 10 ay, 11 ay getdi. Nəyə görə? Düzdür, hərçənd indi ağzı var olan deyir ki, naşı siyasətçi idilər. Xeyr, naşı siyasətçi deyildilər. İşi bacaran siyasətçi idilər. Bunlar ən böyük səhvə harada səhvə yol verdilər. Bunlar bilmədən, özləri bilmədilər. Xalq cəbhəsi yarananda kifayət dərəcədə həddindən artıq öz sıralarına səyavuşları buraxdılar. Səyavuşlar kimlərdir? Bu izah eləyəsəyəm mən sizə. Bilirsiniz, Məmməd Əmin Rəsulzadənin belə bir əsəri var idi, Əsrimizin Səyavuşu. Əsrimizin Səyavuşunu çox təəssüflər olsun ki, cəbhə gələndə hakimiyyətə bu kitabı nəşr edilər, amma ən vacib hissəni nəşr eləmədilər. Bu kitabı mən oxumuşdum 60-cı illərdə Maestro Niyazi Türkiyədən gətirmişdi özü ilə və atama vermişdi bunu 3-4 günlüyə, o zaman mən bunu oxudum və dəhşətə gəldim. Əsrimizin Səyavuşu. Amma Əsrimizin Səyavuşunu bugün kim oxursa heç kim başa düşə bilməz. Çünki əsas vacib hissəni buradan götürmüşdülər. Əsrimizin Səyavuşu nə deməkdir? Səyavuş götürülüb Firdovsinin Şahnamə əsərindən. Orada Səyavuşun atası Turanlıdır, anası İranlıdır. Və Turanla İran müharibə eləyəndə Səyavuş qaldı kimə tərəf çıxsın? Sözsüz ki, anasına tərəf çıxdı, İrana tərəf çıxdı. Bilirsiniz, və müharibədə də Turan basıldı. Məmməd Əmin Rəsulzadə bunu demək istəyirdi.
öz əsərindəki. İçinizə qeyri-millətdən olan, qan qarışı olanları qoymayın gəlsinlər. Və əsrimizin səyabışı bu idi. Çox təəssüflər ki, bugün yetişməkdə olan gənclər bunu bilmirlər. Nə deməkdir əsrimizin səyabışı? O bunu tutur nəzərdə. Və birdən bir axın başladı xalq cəbhəsinə. Hamısı, necə deyirlər, öz dilini bilməyənlər də, anaları yahudi, erməni, rus, hamısı gəldi, girdilər bu partiyaya. Və nəticədə hərə bir yana çəkməyə başladı. Və ona görə itirdilər. Necə ki, belə bir hadisə olmuşdu 18-19-cu illərdə. Bir milli, təmiz milli, belə deyək ki, açıq deyirəm, Azərbaycan təhsilli, Azərbaycan bütün dərdlərini bilən Məmməd Əmin Rəsulzadə idi. Mən digərlərinin üzərinə kölgə salmıram. Nəsib bəy Usubbəyov idi, ondan sonra Topçubaşov idi. Bunlar hamısı təhsillərini Avropada almışdılar. Fransada, Peterburqda, Sarbona təhsilli, Sürixdə, Belçikada və birbaşa gəlib Avropaya bizi aparmaq istəyirdilər. Mən Avropaya inteqrasiyanın əleyhinə deyiləm, əksinə, leyhinəyəm, bu lazımdır. Amma ilk növbədə biz özümüzü tanımalıyıq, özümüzü bilməliyik. Biz Azərbaycanlıyıq, biz türkük, biz Azərbaycanlıyıq, bizim qanımızda Azərbaycanlı qan axır. Bunu dərk eləyəndən sonra, biz bunu özümüzü tanıyəndən sonra, 15-20 il bunu tanıyəndən sonra biz Avropaya inteqrasiya eləməyə ixtiyarımız var. Amma bugün yox. Avropada təhsilini alan gəlib Avropaya meyil eləsin. Rusiyada alan Rusiya meyil eləsin. Anası Rus olan Rusiya meyil eləsin. Anası erməni olan Ermənistana meyil eləsin. Bu bilmərdə bunu qəbul etmək lazımdır. Necə ki, Ramiz Yunuslar gəlmişdi. Necə deyirlər, zavxoz işləyirdilər. Hərçənd deyir ki, mən aparat rəhbəri olmuşam. O zaman aparat sözü yox idi. Aparat rəhbəri sözü yox idi. Aparat rəhbəri sözü 98-99-cu də gəldi. O vaxta qədər bu təsərrüfat işlərinə baxırdı. Şivabra, lambıçka, təkər, pakrışka, belə işlərə baxırdı. Və kimlər ki, bir axın başladı, axın həmən gəldi, girdi, qəbul olundular xalq cəbhəsinə, xalq cəbhəsi hərə bir yana sürükləməyə başladı və nəticədə heç kim bilmədi ki, nə iş gördü, hansı məhzəbə qulluq elədilər, bilmədilər. Bəli, naşı siyasətçilər deyirik. Mən xalq cəbhəsinin üzvü olmamışam. Mən bir dəfə demişəm ki, heç bir partiyanın üzvü olmamışam, bir partiyanın üzvü olmuşam vaxtı ilə. Mən xalq cəbhəsinin nə müsavatı, nə xalq cəbhəsinin üzvü olmamışam. Çünki bilirdim ki, bu özünü düzgün qoyulmamışdı. Amma xalq cəbhəsi gələndə naşı deyildilər, bunlar döyüşməyə də bacarırdılar. Bunlar Ağdərəni almışdılar, bunlar Xan kəndinin 4 kilometrinə qədər gəlib çıxmışdılar. Amma bu günlərim bizə bundan ölüm daha yaxşıdır ki, Paşinyan gəldi, oturdu Xan kəndində və deyir ki, artıq Qarabağ qutardı, arsaq var. Və bunu da biz qəbul edirik. Mən bu sözü eşitmişdim 2-3 gün bundan öncə Manasakan, Zöhrab Manasakanyan, Ermənistanın Xarici İşlər Naziri səlis erməni dilində çıxış elədi və dedi ki, 3-4 gündən sonra biz gedirik Qarabağa. Təsəvvür eləyin, səlis erməni dilində bizim Xarici İşlər Nazirindən fərqli olaraq. Və bu çıxışını elədi. Bugün də Paşinyan Dağlıq Qarabağdadır və deyir ki, təbrik edirəm sizi, Arsaq, artıq Qarabağ kəlməsi yoxdur, Arsaq var. Və təsəvvür edir, bunu da biz dözürük, bunu biz uduruq. Və bizim deputatlarımız hardadır? O deputatlar ki, deyirdilər ki, Paşinyan bir aydan sonra çıxır, Paşinyan ay yarından sonra çıxır, Paşinyanı hər gün 3-4 dəfə vəzifədən çıxardıb, yenidən təyin edirdilər. O deputatlar hardadır bu saat? İstirahatdədirlər. Necə bunların gözünə istirahat görünür? Bu çox qəribədir, çox təəccüblüdür. Yəqin ki, bizim baş bilənlərimiz bilirdilər ki, belə hadisə baş verəsidir. Yəni ki, Paşinyan gedəsidir Xan kəndinə. Bunu bilirdilər yəqin. Ona görə də əvvəlcədən tədarük görürdülər. Bizi çağırırlar sülhə. Sülh. Sülhə çağırmaq lazım xalqları. Biz sülh dedikcə, ermənilər addım badım, step by step, ingilislər demişkən, irəliyirlər. Və bizi də elə bir ki, Qarabağ yaddan çıxartmaqdan ötürü, nə bilim, yarışlar keçirir, idman yarışları, jara,
İslam həmrəyliyi, nə bilim, olimpiya oyunları, nə qədər idman yarışları olar, birisi bilə yoxşuyur. Sezar dövründə Neron var idi. Onun devrində belə bir kəlmə var idi. Xleb izrelişi. Bir parça çörək və idman yarışlarına baxmaq. Çörəyin üstündə heç nə yox idi. Hər bir parça çörək götürürdü əlinə, bunu çeyniyə-çeyniyə baxırdılar idman yarışlarına. Həmin devirdə xleb izrelişi. Təsəvvür edirsiniz, mənim nəyimə lazım indi ki, mənim torpağım 20% gedib, Gürcüstan mənə diş qıcıdır. Yerindən duran-duran sözünü mənə deyir, mən amma idman yarışları keçirirəm. İdman yarışları mənim harama yarayır. Mənə jara lazım idi mi? Filan qədər pul xərcləyirəm mən. Axı, o pullar lazımdır bu xalqa. Yaxşı, indi üstüb deyirəm, o silahlar ki biz almışıq, silahlar nəyə lazım idi? Əgər bu günlərim çox necə deyilə, vertolyotla gedir, hə, təyyarəni də əhəmiyyət vermir, təyyarəni də əhəmiyyət vermir, Paşinyan gedirsə Xan kəndinə, bəlkə də Xan kəndi deməyək, artıq Stepanakert deyək, gedirsə biz nə gün deyik? O deputatlar niyə səslərini çıxartmırlar, niyə fövqəladə iclas çağırmırlar və demirlər ki, artıq Paşinyan bu sözü dedi ki, artıq Qarabağ kəlməsi qutardı, Nagorno Qarabağ kəlməsi qutardı artıq. Nagorno Qarabağ kəlməsi qutardı artıq, arsaq var. Və biz də bunu uduruq, biz də sülhə gedirik. İnandırıram sizi. Mən bu dünyada olmayacağım bəlkə, 10 ildən, 15 ildən sonra. Bu dünyada olasıdırlar, gələcək nəsil və tüpürəsidirlər bizim qəbirlərimizə. Əgər qəbrimizin yeri bilinsə, o da tapdaq altında olasıdır. Tapdaq altında olasıdır o da. Bilmir, Gürcün tapdağında olasıdır, Rusun, Farsın, Erməninin, kimiz tapdağında olasıdır. Biz bomj olasıyıq və nəyə göz səsimizi çıxartmırıq biz? O Paşinyanı vəzifədən çıxardanlar vardı bizim deputatlar. Gündə iki dəfə çıxardırdılar, təyin edirdilər. Ola hardadırlar? İstirahatdədirlər bunlar. Mən sizə bir söz deyirəm. Ay mənə qulaqsan və mənim Milli Cəmiyyət Partiyamı dəstəkləyənlər. Bir-birinizin arasında bu cəmiyyət sözünü yayın, Milli Cəmiyyət Partiyasını. Milli Cəmiyyət Partiyasını yayın bir-biriniz arasında. Bilək ki, biz millətik, öz sözümüzü deyə bilək nə zamansa. Əgər belə gedirsə, deyəsən, biz deyə bilməyəsiyik. Bu bizim üçün bugün bir qara bayram kimi, bir matəm günüdür. Mənə deyəcəklərim bu qədər, gecəniz xeyrə qalsın. Əgər yuxunuz gələcəksə, mənim yuxum gəlmir artıq.